Le passé composé, unité 40. Keçmiş zaman deməkdir. Keçmiş mürəkkəb zaman, kompoze mürəkkəbdir. Və keçmişdə olmuş, bitmiş bir hadisəni bildirmək üçün istifadə olunur. Passé composé fransız dilində iki feilin köməkliyi ilə yaranır. Être feili və avoir feili. Être feili bilirsiniz ki, olmaqdır. Avoir isə malik olmaq feilidir. Deməli, feillərin çox böyük hissəsi avoir feili ilə avoir feilinin köməkliyi ilə yaranır passé composédə. Amma kiçik bir hissəsi isə être ilə olur. Və gəlin formasına baxaq. Deməli, avoir feili ilə başlayaq birinci. Avoir feili ilə deməli, passé composé olanda avoir feili indiki zamanda götürülür, şəxslərə görə dəyişilir, təsrif olunur və əsas feilin partisip passesi əlavə olunur, yəni ondan sonra gəlir. Və partisip passesi nə deməkdir? Gəlin birinci buna baxaq. İlk əvvəl ER ilə bitən, bilirsiniz ki, birinci qrup feilləridir əsasən. Bir də iki dənə əlavə feilimiz var ki, onlar istisnadır. ER ilə bitir, aller və envoyer feilləri. Ümumilikdə ER ilə bitən feillərin partisip passesi necə yaranır? Deməli, baxırsınız, verbe en ER, le participe passé se forme sur le radical de l'infinitif. Radikal kök deməkdir, yəni məsdərin kökünün əsasında formalaşır. Yəni necə olur? Məsələn, manger feilini götürək. Manger feili ER atılır, qalır feilin kökü, bazası və həmin bazaya aksant aigu əlavə olunur. Görürsünüz, aksant aigu gəlir və olur je mange. Bütün birinci qrup, yəni bütün ER ilə bitən feillər də bu cürdür. Je mange, o demək ki, mən yedim. Digər bir feil götürək, regarde, eyni ilə ER atılır, feilin bazası regarde, ona aksant aigu əlavə olunur. Olur je regarde, mən baxdım. Yəni, bütün ER ilə bitən feillər bu cür olur və bu partisip passé dəyişmir. Yəni, bütün şəxslərdə eyni qalır. Ona görə də indiki zamana nisbətən daha asandır bu zamanın yaranması. Çünki bilirsiniz ki, fransız dilində indiki zamanda bəzi feillər var ki, qaydasız feillərdir, əsasən üçüncü qrup feilləri. Hər şəxsdə müəyyən dəyişikliklər olur. Yəni, onları əsasən əzbər bilmək daha yaxşıdır. Amma passé composé olan zaman avoir feili ilə və ya être-la bu zaman partisip passé heç bir dəyişikliyə məruz qalmır şəxslərdə. Yalnız avoir feili şəxslərə görə dəyişir. İndi gəlin baxaq, olur hier dünən deməkdir. Je mange au restaurant. Dünən mən restoranda yedim. Je mange. Tu as mangé chez toi. Sən öz evində yedin. Tu as mangé. Il, elle, ona mangé olur. O, kişi cinsində qadın və biz mənasında ola bilər. On deyəndə ona mangé və yaxud da onlar ola bilər. À midi et demi, yəni birin yarısı, günorta birin yarısı yedik. Yedilər. Nous avons mangé ensemble. Biz birlikdə yedik. Görürsünüz ki, yəni yenə partisip passédə heç bir dəyişiklik yoxdur. Cəm olsa da, tək olsa da fərq etmir. Vous avez mangé tard. Siz gec yediniz. Elles ont mangé avec des amis. Dostları ilə yedilər. Deməli, ER ilə bitən feillərin partisip passésini yaratmaq üçün feilin kökünün üzərinə aksant aigu əlavə olundu. Və dediyim kimi, partisip passé heç bir mübtəda ilə heç bir uzlaşması olmur da. Yəni, mübtəda təkdə də ola bilər, cəmdə də ola bilər, qadın, kişi heç bir fərq etmədən partisip passé eyni qalır. Bunları deyirəm çünki gələn dərslərdə görəcəksiniz də, yəni növbəti səhifələrdə başqa bir şey olacaq. Voilà. Passé composédə deməli, le passé composé de la majorité des verbes se forme avec avoir. Yəni, bayaq dediyim kimi, feillərin çox böyük hissəsi, majorité des verbes, yəni çoxluğu deməkdir, avoir-la təsrif olunur. Je mange, mən yedim, je bu, içdim, je dormi, yatdım. Le passé composé de être et avoir se forme aussi avec avoir. Deməli, buna bir dənə diqqət etmək lazımdır. Être və avoir feillərinin də özləri, yəni passé composédə, onlar özləri də avoir feilinin köməkliyi ilə
keçmiş zamanda işlənirlər. Yəni bu nə deməkdir? Məsələn, être feili, indi biz baxacağıq ki, être feilinin participasiyası niyə belə oldu, amma ümumi məlumat kimi, yəni être feili belə olur. Je étais malade. Mən xəstə oldum. Özü də görürsüz avoir-ın oldu. Və yaxud da j'ai eu mal à la gorge. Yəni mənim boğazım ağrıdı. Avoir feili burada ikinci tərəfdə participasiyası ödür. Və bəzi zaman bildirən ifadələr, indiki zamanda bilirsiniz ki, aujourd'hui, bugün, cette semaine, bu həftə, ce mois-ci, bu ay deməkdir, cette année, bu il. Keçmiş zamanda isə bu sözlər istifadə olunacaq. Hier, dünən, la semaine dernière, keçən həftə, le mois dernier, keçən ay, l'année dernière, keçən il deməkdir. Görürsünüz, dernier, dernier sözü, yəni last kimi də keçmiş zamanla istifadə olunur. Tourner la page. Deməli, səhifə 178-dir. Participasiyanın izahını götürürük. Participasiya dediyim kimi birinci qrup feillərində, öyrlə bitən feillərdə ö oldu bizdə, ö aksantığı oldu. Və daha çox fonetik olaraq da participasiyanı daha rahat olsun deyə bu cür qruplaşdırırlar. Əsasən participasiyalar, deməli gördüyünüz kimi ü ilə bitə bilir. Participasiya an ü və yaxud da i ilə bitə bilir. Məsələn, veriblər. Lire feili olacaq, participasiyası olacaq lü. Yəni bu participasiyaları əzbərləmək lazımdır. Öyəqdən fərqli olaraq, yəni öyəqdə bilirik ki, hamısı ö aksantığı ilə olacaq. Participasiyaları öyəqlə bitən feillərdə, amma bu birisi feillər, üçüncü qrup feilləri əsasən müxtəlif olacaq. Onları da sonluqlarına görə qruplaşdırıb öyrənmək olar, yəni. Lire feili olur lü, oxumaq, oxudum. Məsələn, j'ai lu desək, oxudum olacaq. Voir, vu, yəni avoir-nındır bu feillər. J'ai vu, gördüm, görmək feilidir. Boire, bu olur, yəni ü ilə olur. İçmək feilidir. J'ai bu və yaxud tu as bu, sən içdin. Bilirsiniz ki, şəxslərdə dəyişmir də. Yalnız avoir dəyişəcək. Nous avons bu, eyni olacaq yenə də. Entendre eşitməkdir. Entendu olacaq. Entendu. Attendre, attendre olur gözləmək. Attendu, məsələn, j'ai attendu, gözlədim. Répondre, cavab vermək olur. Répondu. Məsələn, nous avons répondu, cavab verdik. Perdre, itirməkdir. J'ai perdu, itirdim. Vouloir feili, görürsünüz, o, i, r-lə bitən feillər, əsasən bunlar da eyni qruplaşdırılıb, ü ilə olacaq. İstəməkdir. Voulu, istədim. Devoir, malı məli gedir də. Rusca должен, должна. Du olur. Du, aksan sirkonflekslə işlənir, gördüyünüz kimi. Yəni, məsəl üçün, j'ai dû parler, danışmalı oldum. J'ai dû parler. Pouvoir, bacarmaq feilidir. Bunun da participasiyası pu. J'ai pu, yəni bacardım. Savoir, bilməkdir. Su olur. Croire, inanmaq. J'ai cru, inandım. Cru olur participasiyası bütün şəxslərdə. Nous avons cru, inandıq. Falloir isə lazım olmaq feilidir. Bu bilirsiniz ki, yalnız üçüncü şəxsdə işlənir. İndiki zamanda olur il faut. Amma lazım oldu desək, keçmiş zamanda il a fallu, yəni avoir olacaq. Il a fallu, lazım oldu. Courir, qaçmaqdır. Bu da avoir olan feillərdir. Couru olur. Couru, qaçdım. J'ai couru. Connaître, tanımaq. Connu. Nous avons connu, biz tanıdıq və yaxud j'ai connu, tanıdım. Disparaître, yoxa çıxmaq, gözdən itməkdir. Par exemple, deyək ki, o yoxa çıxdı. Il a disparu. Il a disparu, avoir-la. Yoxa çıxdı. Plaire, xoşuna gəlməkdir, xoşa gəlmək. Plu, participasiyası plu. J'ai plu. Pleuvoir, yağış yağmaq. Pleuvoir olur. Participasiyası plu. Bu da bilirsiniz ki, il pleu formasında işlənir. Yalnız üçüncü şəxsdədir, yəni şəxsiz ifadədir. Amma il pleu deyirik. Keçmişdə desək ki, yağış yağdı, il a plu olacaq. Recevoir, almaq, yəni daha çox əldə etmək, pulsuz almaq, yəni pulla almaq deyil. Əldə etmək mənasına gedir. O da reçu olur. J'ai reçu. J'ai reçu mon diplôme, par exemple. Diplomumu əldə etdim. Venir feili olur, gəlməkdir. Venu olacaq. Participasiyası. Vivre, əslində bu être olur. Avoir-la deyil, amma
qeyd olunub, yəni ü ilə bitdiyinə görə participasiyası. Vivre yaşamaqdır. Yaşamağın da participasiyası vécu oldu. İ ilə bitən participasiyalara baxaq sağ tərəfdə. Finir olacaq fini. Ümumiyyətlə IR ilə bitənlər ikinci qrup fe'llərdir. Hamısı ikinci qrup fe'lləri i olur. Finir olur fini, je fini, mən bitirdim. Grandir böyüməkdir, grandi, je grandi. Choisir, choisi, seçmək. Par exemple, on a choisi, biz seçdik. Və yaxud j'ai choisi. Prendre, bunlar oxşar olan fe'llərdir, eyni 4 dənə qruplaşdırılan. Prendre olur pris. İlkin mənası götürməkdir, amma bir çox mənaları var. Şəkil çəkmək, prendre la photo, nəqliyyatla istifadə olunursa, minmək mənasında gedir. Prendre le bus, le train, etc. İçmək, yemək mənası da var, əgər qida ilə işlənirsə. Je pris olacaq, mən götürdüm. Apprendre öyrənməkdir, prendre'dan yaranmışdır, yəni kökü görürsünüz, prendre'dır. Ona görə də forması da eynidir, partipasiya forması, appris. J'ai appris. Comprendre, başa düşmək, yenə prendre'dan yaranmış, compris olur. J'ai compris, başa düşdüm. Mettre, o da qoymaq fe'lidir, bu da mis olacaq, j'ai mis. Qoymaq fe'li və bu da bir çox mənada istifadə oluna bilir. Dire, demək fe'lidir. Partipasiyası olur di. J'ai dit, tu as dit, sən dedin. Écrire, tu as écrit, sən yazdın. Conduire, drive'dır, yəni maşın sürmək mənası da var. Conduire. Autre cas, digər hallar veriblər, hansı ki, daha çox bu qruplara aid olunmur. Yəni, əsasən bildiniz ki, partipasiyələrin ən çoxu ü ilə olacaq, sonluqları və i ilə. Amma digər hallar da var. Məsələn, faire fe'li partipasiyası fe'dir. Bunlar da üçüncü qrup fe'llərdir. Fe olur. J'ai fait. Être fe'li était. Avoir fe'li ouvrir, ouvert olur. J'ai ouvert, açmaq fe'lidir. Açdım. J'ai ouvert la porte. Qapını açdım. Découvrir, kəşf etməkdir. Découvert olacaq. Bunlar da eyni formalıdır. Partipasiyaları da, həm də elə indiki zamanda məstər forması da ümumiyyətlə. İndiki zaman yox, yəni məstər forması da eyni bitir. Offrir, təklif etməkdir. Bu da offert olacaq. J'ai offert. Tu as offert, nous avons offert, etc. Souffrir, bu da souffert olacaq. Peindre, peindre-da pen olur. Peindre rəngləmək kimi gedir. Pen, j'ai peint. Craindre isə craindre qorxmaqdır. J'ai craint kimi gedir. Böyle